Görəsən əfsanələri, əsatirləri zamanın süzgəcindən keçmiş insan yaradıb, yoxsa dağlar əsrlərlə durduqları yerdə darıxıb göylərə qalxıblar, dərələrsə yerə çöküblər və bu çökəklikdən ucalığa doğru gedən yol özü min-min rəvayətə çevrilib. Ağrı dağın əl çatmaz zirvəsinə pənah gətirən Nuhun gəmisi haqqındakı rəvayət kimi, bəlkə də belədir. Müqəddəs torpaqda igidlər at oynadıb, qurşaq tutublar. Kəngərlər deyiblər onlara adil qocalar. Görəsən bu türk soyadının eramızdan əvvəl 4-cü əsrə tuşlandığını çoxmu adam bilir? Bununla belə kəngərlərin hələ eramızdan əvvəl öz yazısı olan xalq olduğunu elmi mənbələrdə sübut edir. Eramızdan əvvəl 3-cü əsrə aid bir Çin salnaməsində deyilir. Mətni Şaquli yazı ilə verən Çin ənənəsindən fərqli olaraq, Kang xalqı üfqi sətirlərlə yazırdı. Böyük bir mahalın kəndlərində məskunlaşan kəngərlər, orta əsrlərdə Naxçıvanda hakim mövqeyə malik olmuş və Naxçıvan xanlığına başçılıq etmişlər. Rusiyada oktyabr çevrilişinə qədər bütün müharibələrdə kəngərli nəslinin oğulları döyüşkənliyi ilə xüsusilə fərqlənirdilər. Azərbaycanda xüsusi rəssamlıq təhsili görmüş ilk peşəkar rəssam Bəhruz Kəngərli də tarixin yaddaş kitabında öz sözü söhbəti dəst-i xətti ilə seçilən bu məşhur nəslin nümayəndəsidir. Görəsən, Bəhruz Kəngərli doğulduğu vaxtdan 50 il sonra və ya əvvəl dünyaya gəlsəydi, qismətinin payına düşən o günləri necə yaşayardı? Amma Bəhruzun bəxtinə yazılan qismət o il, o gün idi. 1892-ci ilin 10 yanvarı Azərbaycana böyük sərkərdələr vermiş Kəngərlərin adını bir daha yaşatmaq üçün gəlmişdi bu dünyaya Bəhruz. Dünyada ən müqəddəs ocaqlardan biri sayılan, hətta Quran-ı Kərimdə belə adı anılan Əshab-ı Kəhf pirində mərmərdən hazırlanmış daşın üzərindəki yazılar diqqəti cəlb edir. Hicri tarixi 1109-cu ildə Heydər Qulu xan və Şükürlü xan kəngərlər bu mərmər daşı usta Əli Hatəmiyə sifariş vermişlər. Quranın 18-ci surəsinin 18-ci ayəsindən 25-ci ayəsinə kimi mərmərin üzərində həkk olunmuş və Əshab-ı Kəhfə hədiyə edilmişdir. Bu da bir xatirə, bir tarix. Amma tarix də insan kimi amansız ola bilər. 1937-ci il və 1940-cı il repressiyaları dövründə bir çox kəngərlilər keçmiş xan nəsli kimi təqibə məruz qaldılar. Bəziləri bu soy ada görə həbs edildi, sürgünə göndərildi, hətta xarici ölkələrə qaçanlar da oldu. Yedinci ildən ki, repressiya başlamışdı, o vaxtdan kəngərlərin hamısını sürgün edirdilər.
42-ci ildə də növbə atama çatır, atamı sürgün edirlər. Bir müddət burada incidəndən sonra göçəyə bizi sürgün edirlər. Bir müddət orada qalandan sonra 56-cı ildə atam bəraət verilən vaxtda atam da ərizə yazır. Atama bəraət verirlər. Biz 56-cı ilin yanvar ayında, dekabr ayında Naxçıvana gəldik. Naxçıvana gəldik, bir müddət evlərimizi özümüzə qaytarmadılar, kirayələrdə qaldıq, sonra öz evlərimizi verdilər. Öz evlərimizi verəndən sonra bizim evlər bir-birin evinə yaxın idi. Biz orada oynayırdıq həyətdə. Nəsə, bir-birin padvalında bir dənə yekə sandıq mənim diqqətimi cəlb elədi. Gedim, baxam, görəm, burada nə var? Uşaqlarla oynayırdıq, köynə sandıq idi. Başda bir içində çoxlu şəkillər var idi, kitablar da var idi orada. Mən nəşər əssamda ilə həvəsim var idi, çəkirdim uşaqlarla. Mən götürdüm, şəkilləri baxdım. Görüm, bunlar nə fərdin, bir şəkilir. Birindən soruşdum ki, bunlar nə şəkillərdir belə. Birin dedi ki, Bəhruzun şəkilləridir. Mən orada yığışdırdım bu şəkillərdən. Bir xeyri, babalarımızın şəkilləri, Peyğəmbərin şəkili. Bir xeyri də foto şəkillər ki, həmin kəngərlilərin şəkilləri idi, ilk qohumlarımızın şəkilləri idi. Bunları gətirdim elə. Gətirdim, atama göstərdim. Atam dedi ki, babalarımızın şəkilləridir. Sonra bu şəkili də göstərəndə, bu şəkil daha çox mənim diqqətimi cəlb elədi. Ərəb qiyafəsində babalarımıza qətiyyən uçamır. Soruşdum, bu kimdir? Bu dedi, Peyğəmbərimizin şəkilidir. Məhəmməd Peyğəmbərin şəkili. Deməli, bu şəkili belə qatlanmışdı, qat kəsmişdi. Onun üstünə yağış yağmışdı, belə su ləkələri əmələ gəlmişdi. Mən gətirdim, onu qəşək arxasına kağız qoydum, kreylədim, nəsə düzətdim. O vaxtdan başladım onu saxlamağa. Sonra bildilər ki, bizdə belə şəkillər var. Gəldilər bunun arxasında nəsə almaq üçün. Ki, aparaq surətini çıxardıq, qaytaraq verək. O biri şəkilləri, bir də bu foto şəkilləri atam verdi. Bunu da vermək istəyənə mağazıma deyim ki, sana xahiş edirəm. Bunların hamısı sizin olsun, bir bu şəkili mənə verin və bu mən istəyirəm mənim olsun. Atam da razılıq verdi, şəkili verdi mənə. Onlar nə qədər elədilər bu şəkildə ver, dedim, vermərəm, vermədim. Şəkili saxladım. Sonra o şəkilləri apardılar, qaytarmadılar. Mən bu atamdan bu Peyğəmbərin şəkilinə daha da maraqlandım. Bunun elə bir çəkilmə tarixini öyrəndim ki, bu nətər olub ki, Bəhruz bu şəkili çəkildi. Atam dedi ki, elə bir Bəhruzun atası Şirali əmin bu vaxta gedibdi Təbrizə. Təbrizdə bir rəssam olur. Həmin bu şəkildən o rəssamda olur, onun özünün şəkili. Yəqin ki, o, deyəsən o Yəhudi imiş. Əmin o şəkili alır, gətirir. Bəhruzun surətini köçürür. Sonra həmin rəssam deyir ki, bu şəkili çəkib qutarandan sonra gətirərsən, mən onun səhdiyinə də baxaram. Əmin aparır şəkili. Rəssam baxanda deyir ki, mən işarə qoymasaydım, bilməzdim ki, bu hansı mən çəkdiyimdə, hansı Bəhruz çəkdiyi şəkildir. Naxçıvanda Ziyalı Şirəli bəy kəngərinin evində bir körpə dünyaya gəldi. Adını Bəhruz qoydular. O gün doğum şəhadətnaməsini yazdıran Şirəli bəy heç vaxt güman etməzdi ki, məhz bu körpənin sayəsində bir vaxtlar onun da adı anılacaq. Azərbaycanın ilk peşəkar rəssamı Bəhruz kəngərinin atası kimi. Amma gəlin vaxtı qabaqlamayaq. Bəhruz hələ şəhər məktəbində təhsil alır. Təəssüf ki, uzun sürən ağır xəstəlik nəticəsində onun sol qulağı tutulur. Bir müddətdən sonra Bəhruz tamamilə kar olur. Bəhruzun təhsili ilə atası Şirəli bəy özü məşğul olur. Bəhruz Azərbaycan və Rus dillərində sərbəst yazmağı, oxumağı öyrənir. Oxuduğu jurnallarda rast gəldiyi şəkilləri kağıza köçürür. İllər ötür,